Səsinin eşidilməsinə ehtiyacı olan problemli vətəndaşlar, gününüz xeyir, Lamiyə Şərfanova ilə Yad Xəbər efirdədir. Ölkədə demək olar ki, banka kredit borcu olmayan vətəndaş yoxdur. İnsanlar müəyyən səbəbdən ehtiyaclarını ödəmək üçün yüksək faizlə banklara borçlanırlar. Daha sonra vətəndaş hər nə qədər çalışsa da borcunu ödəyə bilmir. Faizlər isə artmaqda davam edir. Bəzən isə vətəndaş artan faizin altında qalıb əzilir və intihar həddinə belə gəlib çatır. İmkansız adamam, gözləmir. BTB Bankın Həzəslanı filialında müştəri ilə bank əməkdaşı arasında kiçik insident yaşanıb. Yapon üzvü olan xanım kredit borcunu ödəyə bilmədiyini və buna görə də bankın onu sıxdığını deyir. İndi mən bu idari məhkəmə vermişim. Özüm idari qalqınışı məhkəmə ilə vermişim. Mən niyə nə istəyirəm? Mən zamanı niyə incisinlər mənim? Niyə incisinlər mənim? Müdür nədə yaxındırmır üçün? Yenə müdür, niyə müdür mənlə görüşdürmüşsünüz ki, mən çıxan müdürə sözünü deyəm. İmkansız adamam, gözləmir. Gəlsin, tutsun, aparsın. 6 dənə qız mənlə var, gəlsin, tutsun, gecəm, qat, qoya. Ondan sonra bütün prezident aparatından çəkib istəm, adam çağıracaq o. Valla, hə, gözüm yaxın özlüyəm, işləmirəm, əlində bir konu var, nə qaymaq? Vada deyilirlər, hamı vada deyilirlər, imkanım yoxdur. Sənin müdürək öncü məlumatını satır ki, Qoy Kərkin anası gəlmişdi, deyil, mən verəcək bu idarəyi mən məhkəmə edəcəm. Gətirib ya 580 manatı ödəyəcək, mənim pulumla, həmən pulumla, ya mən özü məhkəmə edəcəm bu idarəyi. Sabah mənə axırıcı. Analoqı olmayan ölkənin analoqı olmayan yolları. Həqiqətən, harda görə bilərsiniz ki, palçığın partlamış neft borusunun üstündən asfalt vurulsun? Əlbəttə ki, bizdə. Daha dəqiq desək, Sabunçu qəsəbəsində. Hamısı korrupsiya ilə məşğuldur ona görə. Korrupsiya, yeyinti, yəni bu qədər pul ayrılmışdı bu yola, onlar o ayrılan pul yola istifadə eləmədilər. Hal-hazırda biz Sabunçu vağzalından üzü Ramani kəndinə gedən yoldayıq. Bu yol bir müddət öncə, yəni 4 ay bundan öncə istismara verildi. Ancaq istismara verilməklə baxmayaraq bu yolda ciddi problemlər yaşanmaqdadır. Yəni çox yerdə demək olar ki, bu yolda palçığın üzərindən asfalt vurulubdur. Nəticə etibarilə bax, birinci kilometrdə, yəni Sabunçu vağzalından üzü Ramaniyə gedərkən birinci kilometrdə yerləşən bu yolda, gördüyünüz bu yolda neft kəməri deməli zədələnibmiş və ora ağaçdan çüy vuraraq həmin xəttin üzərini bağlayıblar və asfalt çəkmişlər. Amma gördüyünüz kimi həmin deməli çüy vurduqları yerdən xətt zədələnib və neft hal-hazırda bax bu şəkildə çöllərə axır. Bax görürsüz. Bax bu neftdir. Və bu neftin çöllərə axması onun göstəricisidir ki, burdakı yəni əsaslı təmir olunmuyor yox. Üzərindən yəni asfaltı çəkiblər və çıxıb gediblər. Bir müddətdən sonra bax bu yol dağılacaqdır. Gəldər, çəkdilər yolları birincisi daraltdılar. Bu, yəni, nəqliyyat yolu deyil. Çox ensizdir. Bu yolu təmir eləməmiş, yolu asfaltı çəkdilər. Bir ay deyil, o təzədən o vəziyyətə düşür. Siz düz qeyd elədiniz ki, o Ulu Öndərin üzünə çəkdiyi neftdir. Siz, yəni, məmurlar niyə gəldi? Ulu Öndərin üzünə çəkdiyi bu neftdə belə bir hörmətsizlik edir məmurlarınız bizim. Hamısı korrupsiya ilə məşğuldur ona görə. Korrupsiya, yeyinti, yəni bu qədər pul ayrılmışdı bu yola, onlar o ayrılan pul yola istifadə eləmədilər. Yeyintidir, hamısı yeyintidir. Yəni mən gözümlə gördüm ki, onlar nə qədər məhlələrə asfalt satdılar.
asfalta satdılar, gedilər. Yəni lazımınca bura işlətmədilər. Oranı əvvəl təmir edib, sonra çəkilməli idi yol. Təmir olunmamış o yol çəkilməməli idi. Təmir olunmamış çəkdilər tez bazar ki, Ulu Öndər gələcək, keçəcək bu yoldan. Ondan sonra nə olar, olar da cəmaat nə başına çarə qılsın. Bəs bu asfaltın üstündən deyir, çox yerdə palçığın üstündən asfalt vururlar. Bəli, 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 elədir, elədir. Çox yerdən palçığın üstündən də asfaltı vurdular, getdi. Dediyim kimi, satdılar, məhlələrə satdılar asfaltları. Məhlələrə, ara məhlələrə satdılar. Asfaltı deyim ki, də, yenə deyirəm ki, Azər yolun korrupsiya ilə məşğul olması bundan sonra göz qabaq. Bəli, bəli. Bu yerdə Azərbaycan sədası edilir. Rəhmət işçi kimi səfərə zəng elədim, qaynar xətlərə zəng elədim, müraciət elədim, bələdiyyə zəng elədim dedim, icra nümayəndəliyinə zəng elədim dedim, yəni bunlar onlara aiddir, onlar baxmalıdır, məşğul olmalıdır, heç kim də baxmır. Təkcə Bakının və ətraf kəndlərinin abadlaşdırılması üçün milyonlarla manat pul ayrılır. Parklar tikilir, yollar salınır və s. Ancaq hər nə hikmətsə, üstündən heç bir il keçməmiş milyonlar xərclənən yollar dağılır, parklar isə çirkab sular altında qalır. Yolların dağılıb tez sıradan çıxması bəlkə də yol çəkənlərin günahı ola bilər. Ancaq parkların dağılması, çirkab sular altında qalması, zibillənməsi axı biz vətəndaşların günahıdır. Biz hal-hazırda Sabunçu qəsəbəsində yerləşən Ramanı kəndin ərazisində salınan Ekoland adlı dağılmış parkdayıq. Bu park 2014-cü ilin may ayında istismara verməyinə baxmayaraq üzərindən 1 il yarım keçdi, bu park dağılmağa başladı və bu parkın istismarı üçün milyonlarla manat dövlət büdcəsindən pul ayrıldı ki, həmən bu gördüyünüz parkda istirahat mərkəzi tiksinlər. Ancaq, birazdan da siz də kadrlarda görəcəksiniz ki, bu park hansı vəziyyətləri. Amma maraqlı səbəblərdən biri odur ki, hal-hazırda bax, biz bu təpənin üst tərəfinin aşağısında yerləşən ərazidəyik. Bax, baxın, görün, hal-hazırdakı durum, yəni burada nə vəziyyətdədir? Sabunçu rayonunun deməli, Mənzil Kommunal Təsərrüfat Birliyi tərəfindən həmən bu əraziyə çoxlu sayda maşınlar cəlb olunur və zibillik yeriblər artıq buranı və burada olan klyonkalar həmən parka, külək zamanı həmən parka gəlibdir. Hal-hazırda da özünüz bir daha görəcəksiniz ki, həmən klyonkalar zibillər həmən parkın ərazisində dövr edir. Bu park, deməli ərazisi, bu parkın ərazisi 65 min kvadrat metrdir. 2000, xatırladığına kimi 2014-cü ilin may ayında istismara verilibdir. Üzərindən 3 il keçir. Cəmi 3 il. Hələ 3 il də tam deyil. Amma bu park bu vəziyyətdədir. Bax, deməli bu parkın bu vəziyyətə salınmasına məqsəd nədir? Və yaxud da yenidən dövlət büdcəsindən pul mənimsəyib həmən parkın istismarı üçün, yəni təmir üçün pul ayrılmasıdırmı? Yoxsa bu ərazinin nəyəsə satılmasıdır? Xatırladım ki, bu ərazidə o zamanlar deməli yol zavodu yerləşibdir. Həmən bu salınan parkın ərazisi yol zavodu olubdur. Bu parkın açılış zamanı Fövqəladə Hallar Naziri Kəmaləddin Heydarov parkın açılışında iştirak edib. Və bu parkın istismarında Atom Enerjisi üzrə Beynəlxalq Agentliyin mütəxəssisləri də iştirak edib yaradılmasında. Bax belə, bu həftəlik bizdən bu qədər. Əgər sizin də probleminiz varsa, bizə yazın və ya öz videolarınızı, səsinizi bizim WhatsApp nömrəmizə göndərin. Heç şübhəsiz ki, sizin də səsinizi kimsə eşidəcək.